Akşamınız xeyir olsun. Kanal S-ni eşitməyə qalmasın verilişinin dəyərli tamaşaçıları hər birinizi salamlayıram. Saatlarımız 19:30-u göstərir və biz yenidən efirdəyik. Bugün də maraqlı qonaqlarım var və inanıram ki, bizə baxanlar bugünkü efirimizdə maariflənəcəklər. Vaxt itirməyim. İlk qonağım mənlə bərabərdir. Qonağımın yanından sizi salamlayıram. Uşaq endokrinoloğu Aygün Musayeva bizlə bərabərdir. Aygün xanım, axşamınız xeyir olsun. Hoş gördük, sağ olun. Xoş gördük efirimizdə və bugün mənim özümə də maraqlı olan bir mövzunu Aygün xanımla biz müzakirə edəcəyik. Uşaqlarda bu boy artımı ilə bağlı olaraq və ilk sualım elə bu olar ki, yaşa görə boy və çəki neçə olmalıdır uşaqlarda? Bu sualımla mövzumuza başlayaq. Bu sual bizə çox verilir valideynlər tərəfindən ki, həmişə ki, uşağımın boyu yaşı filandır və yaşı, bunun yaşına uyğun boyu. Əslən baxanda boy çəki nisbəti bir-birinə uyğun ölçülür. Yəni tək burada yaş deyil də, sırf hər bir yaş üçün biz standart bir boy demirik. Boy üçün boy çəki persentli əyriləri var. Bu dünya tərəfindən hazırlanmış bir əyrilərdir. Məhz bu əyrilərə biz baxaraq, bu persentli əyrilərində 3 persentildən başlayıb 97-yə qədər aralıq qəbul olunur. 3-97 arasında uşağın boyu düşürsə normaldır, həmçinin çəkisi də. 3-dən aşağı olması qısa boy qısalığıdır, 97-dən hündür olması isə uzun boyluq adlanır. Təbii ki, bu xəstəliyə görə və uşağa görə, zamanına görə dəyişir. Necə? Çünki ailənin boyu ola bilər ki, 50%-də olsun, amma bizim uşağın boyu 10%-dədir. Yəni, ümumi baxdıqda yaşına görə aralıq olaraq 3%-dən yuxarı olduğu üçün normal gələcək. Amma ailəyə görə baxanda isə qısa olacaq. Bu da yenə boy qısalığı qazanacaq. Və yaxud da başqa bir misalda, erkən cinsi inkişafa bağlı olaraq yarana bilən boy qısalıqlarında ailənin boyu yenə 50%-dədir. Amma uşağın boyuna baxırıq 97-dədir. Bu, yəni, əgər valideynlərin boyu 97-də olsaydı, normal deyərdik. Amma valideynlərin boyunun bu qədər hündür olması, təbii, yəni uşağın cinsi inkişaf başlayıbsa, bu da göstərir ki, artıq cins hormonlara bağlı yaranmış, sürətli gedən bir boydur. Bunu da qarşısını almaq lazımdır. Elə şəxslər var ki, deməli, uşaqların boyu balacadır. Deyirlər, filan yaşdan sonra uzana bilər. Bu düzgün fikirdir, yoxsa? Boy qısalığının səbəblərinə gələndə bir qisim var ki, bir səbəbi konstitusional böyümə geriliyi deyilir. Bu konstitusional böyümə geriliyində cinsi inkişaf yaşlılarına nisbətdə ləng getdiyi üçün, gec yaşda başladığı üçün, o uşaqlarda boy uzanması da gec yaşda olur. Amma bunu valideyn evdə gözləyərək, əgər belə olacaq desə, vaxt ikisi olacaq. Çünki olmaya bilər elə bir şey. Onu biz müayinə edib, müayinə nəticəsində qərarlaşdırmalıyıq. Bunu biz sümük yaşı ilə baxırıq uşaqlarda. Sümük yaşı əgər öz yaşından geridirsə, bu konstitusional böyümə geriliyinin bir əlamətidir. Amma öz yaşına uyğundursa sümük yaşı, artıq burada konstitusional böyümə geriliyindən danışılmır. Bu zaman artıq boy qısalığı da varsa, bunun müalicəsi olmalıdır. Amma digər səbəb hansı ki, valideynlərin də dediyi konstitusional böyümə geriliyi, onu sadəcə olaraq müşahidə ilə izləyərək baxırıq, yəni müalicəyə ehtiyacı var, yox. Əksər hallarda cinsi inkişaf başlayandan sonra həmin uşaqlarda boy artımı olur, müalicəyə ehtiyacı olmur. Və bizi buradan izləyənlər varsa, bu problemlərlə qarşılaşıblarsa, Aygün xanımın əlaqə nömrəsi efirdə mütəmadi yayımlanır. Əlaqə saxlaya bilərsiniz və uşaqlarınızı belə deyəndə gətirib yoxlatdıra bilərsiniz. Aygün xanım, bu boy çəki artımı ümumiyyətlə uşaqların yuxu rejimi ilə, yeməyə ilə bağlamaq olarmı bunu, yoxsa onun adəti yoxdur? Bağlamaq olar, belə deyim, həyatın ilk 2 ilində qidalanma ön plandadır boy üçün. Və yuxu həmişə ön plandadır. Əgər uşaqlar gecə saat 10-dan 2-yə qədər yatarsa, böyümə hormonu ifraz olunur. 2-yə deyəndən axşam 2-yə qədər, yoxsa? Gecə 2-yə qədər, yəni gecə 10 ilə, axşam 10 ilə gecə 2 arasında yuxuda olduqları zaman böyümə hormonu ifraz olunur. Bütün insanlarda belədir. Sadəcə uşaqlarda böyümə getdiyi üçün onlar üçün xüsusən lazımdır. Amma hansı günlər uzanma yatmazlarsa, həmin günün böyümə hormonu itirmiş hesab etsinlər. Və hər günə 1 milli-milli hesablayanda ilə santimetrə gəlib bərabər olur. Yəni, yuxusu düzgün olmayan uşaqlarda boy qısalığını gətirib çıxara bilir. Və qidalanmaya gəldikdə isə, qidalanmasını biz yenə persentli əyrilərinə gəlirik. Əgər çəki geriliyi varsa, bunu persentli əyrisini görürük. Məsələn, uşağın boyuna baxırıq ki, 50%-dədir, çəkisinə baxırıq ki, 10%-dədir. Yəni, biz burada 50, 25, 10. Əgər 25-də olsa, yenə deyərdik ki, 1%-li fərqi var. Amma 10%-dir, yəni ki, bu ciddi bir fərqdir. Bu zaman çəkisinin boyuna uyğun nisbətdən geri olması
boyun kısa kalmağının səbəb ola bilir. Yəni, bu halda artıq biz boy kısalığının səbəbini ilk öncə çəkini tənzimləyərək araşdırırıq. Və belə olanda çəkisini düzənlədikdə, hansı ki, əgər qidasını yetərsiz qidalanırsa, və yaxud da seliakiya xəstəliyi bunun səbəbi ola bilər. Seliakiya xəstəliyində onun artıq glutensiz qidalanmaya keçməlidir. Bunun fondu izləyəndə, bəli, onda o böyümə hormonuna ehtiyac olmadan boy öz axarında davam edir. Yəni. Mənə bir dənə maraqlıdır. Təxmini olaraq, indiyə qədər yəqin təcrübəniz olub da, 8 yaşlı, 10 yaşlı uşağın boyu və çəkisi nə qədər olmalıdır? Belə deyim, 8 yaşında, 10 yaşında uşaqda qız uşağından söhbət gedirsə, biz cinsi inkişafın başlayacağı yaş 8 yaşda. Cinsi inkişaf başlamamışdan öncə ən azından biz 140 cm istəyərik olsun. 8 yaşlı uşaqda? Çünki 140 cm olanda cinsi inkişaf başladıqdan sonra cinsi inkişaf dövründə 15-20 cm boy alır və onun da boy dayanır. Yəni, cinsi inkişafı 120 cm-lə girərsə, boy 140-larda qalacaq. Aha. Ən azından minimum 140-da olmalıdır ki, uşağın boy 160-a gəlib çata bilsin. Aha, bəs oğlanlarda? Oğlanlarda da yenə bunun 13 cm bundan hündür nəzərə almalıq. Çünki qızla oğlan fərq arasında 13 cm fərq var. Genetik olaraq 153 cm ən azından oğlanlar üçün minimum olmalıdır ki, 9 yaş civarında cinsi inkişaf başlamamışdan öncə. Hı. Bu təbii, bəzi oğlanlarda kondisional böyümə geriliyi olanlarda və yaxud da müəyyən bir qismdə, yəni 9 yaşında sırf başlamaya bilər cinsi inkişaf, 14 yaşına qədər vaxtı var. Və o halda yəni 153 cm olmasa da 9 yaşında boy qısa görünür belə, amma yəni, cinsi inkişaf geridən gedir. Yəni sümük yaş geri olduğu üçün yəni normal sayılır. Amma cinsi inkişaf ideal vaxtında başlayan uşaqda 153 cm öncəsində olmalıdır ki, boyu ən azından bir oğlanlar da cinsi inkişaf vaxtında 20-25 cm boy əldə edirlər. Və bunun yaxşı ehtimalı 25 cm-ni belə deyək, ailə boyu uzun olan ailələr üçün aiddir. Yəni ideal halda 25 onlar aiddir, amma əksər hallarda 20 cm biz qarantiləməliyik ki, yəni 153-ün üstün 20 ən azından 173 cm bir boy ola bilsin bu uşağın gələcəkdə. Əslində ilk dəfədir ki, bax bu mövzu ilə bağlı olaraq mənim özümə də danışdıqlarınız hər biri maraqlıdır və hansı ailələrdəki uşaqların boyu ilə bağlı problem varsa, Aygün xanımın əlaqə nömrəsi mütəmadi yayımlanır, müraciət edə bilərsiniz. Aygün xanım, elə bir şəxslər varmı ki, artıq onlar gecikmiş sayılırlar sizə müraciət etməkdə, bu hansı yaşa qədərdir? Adətən valideynlər əksər hallarda gecikmiş formada müraciət edirlər. Çünki sümük yaşı... Fərqinə varmırlar da bu uşaq yaşında? Bəli, gözləyirlər ki, həmin qrup ki, gözləyir ki, uşağın boyu sonradan uzanacaq, amma uzanmır. Artıq 16 yaşına gəlir oğlan uşaq, hətta qızlar 14 yaşından sonra yenə. Müraciət edirlər ki, boyu necə uzada bilər. Amma sümük yaşına baxırıq, sümük yaşı bağlanıb, artıq böyümə nöqtələri yoxdur, bağlıdır. Bundan sonra biz müalicə verə bilmirik, medikamentöz müalicəni. Bu halda... Deməli, hətta 16 yaş gecikmiş sayılır boyudur. Boy uzanmasına bəli, 16 yaşında oğlanlarda sümük yaşı bağlanır, qızlarda isə 14 yaşında bağlanır. Deməli, boy nə uzandısa, xanımlarda, qızlarda 14 yaşa qədər, oğlanlarda 16 yaşa qədər. Bundan erkən də bağlana bilər təbii ki, çünki cinsi inkişaf əgər sürətlə gedərsə, baxmayaraq ki, uşağım, bir uşaq vardı məsələn, belə deyim, öz yaşı 11 yaş yarım idi. Sümük yaşına baxdıq, cinsi inkişaf artıq tamamlanmışdı. Sümük yaşına baxdıq, 14 yaş, 15 yaş aralığındaydı. Yəni, boy da qısaydı, bəli. Bunun da səbəbi yəni, cinsi inkişafın erkən başlanması idi və cinsi inkişafında başlayıb da sürətli getməsi nəticəsində sümük yaşı yenə qabaqdan bağlanır və boy qısa qalır. Deməli, bu bir həyəcan təbildir ki, valideynlər bax, bu yaşa diqqət etsinlər, mütləq diqqət etmək lazımdır. Bəs bu idmanın nə dərəcədə rolu böyükdür bu boyun uzanmasına görə? O deyirsə, hətta gecikmiş sayəsə belə kömək edirmi idmanla məşğul olmaq və yaxud üzgüçülüyə gedmək? İdmanla gümrah olmaq üçün kömək eləyir, həmişə dinç qalsınlar və qamət düzgün olanda istərsəməz hündür boy kimi görünür. Lakin, məsələn, əgər bir uşaqda boy qısalığı varsa, böyümə hormonu əksikliyi varsa, idman onun müalicə həlli deyil. Çünki orada biz katastrofik bir rəqəm gözləyə bilmərik ki, uşağın boyunu 10 cm artırsın və s. İdman sadəcə olaraq öz potensial boyuna, ailədən aldığı genetik boyuna çatması üçün yardım edə bilər. Çünki idmanın hesabına da böyümə hormonunun ifrazı düz aktivləşir, amma böyümə hormonunun ifrazının bir patologiya varsa, onda artıq idmanın bir effektini ala bilmirik. Adətən valideynlər bir də düşünürlər ki, basketbola qoyaq, uşağın boyu uzun olacaq və yaxud da yer kökü verək, yer kökünün yeməyinə boyu uzanacaq.
yer kökünün yəni qidalanma tərəfdən bir əhəmiyyət yoxdur. Yəni bütün qidalar kimi qəbul olunmalıdır təbii ki, hər tərəfli qida olmalıdır. Eyni zamanda idmanda da, yəni sırf basketbol komandasının zaten boyu uzun olanları komandaya seçilir. Yəni onda boy uzadacaq bir şey təsiri yoxdur. Sadəcə o istədiyi idman növünə məşğul ola bilərlər. Bəzən də valideynlər qorxulur uşağı güləş və sairə kimi idman növünə qoymamaq üçün uşağın boyu qısa qalacaq. Yenə onun da bir təsiri yoxdur. Əslində baxanda burada dietanı, qidanın kalorisini itirdiyi enerjiyə düzgün olaraq bir vermək lazımdır. Bunun üçün də dietoloqla idmanla məşğul olan mütəmadi əlaqədə olmalıdırlar. Bəli, dietoloqla kalorisini hesablayıb ona uyğun qidalanmasını təmin etməlidir. Belə bir şəxslər də varmış ki, Aygün xanım, heç fərqinə varmırlar. Deyirlər, tək canı sağ olsun, uşağın boy balaca olsa da olar. Ola bilər. O insanlar da artıq boy qısalığını fikir vermirlər. Belə olanda məsələn ailədə əksər adamlar qısadır. Nəsil belə gəlib. Onlar fikir vermirlər. Uşağın nəticəsində boy da qısa olur ailə və boy qısalığında. Və yaxud da ailənin fikir verir. Yəni sadəcə o maddi baxımdan bunu qarşılaya bilmədiyi üçün artıq onun da davamı ilə getmirlər. Hal-hazırda dövlətdə böyümə hormonu müalicəsini dövlət qarşılayır. Əgər böyümə hormonu əksikliyi olarsa, yəni digər hallarda hansı ki idiopatik boy qısalığı dediyimiz böyümə hormonu əksikliyi yoxdur. Bunun lakin müalicəsində yenə də böyümə hormonu istifadə oluna bilir. Və digər burada preparatlar olur ki, onlar hazır ümumiyyətlə Azərbaycanda yoxdur. Bu hallarda bizim əlimiz qısıtlı qalır. Amma böyümə hormonu əksikliyi olanda dövlət tərəfindən qarşılanır. Sadəcə olaraq valideynlərin biraz bilgisizliyi və maddi baxımından da yenə çünki müayinələr və s. Böyümə hormonu müalicəsini biz başlayanda, 2-3 yaşda başlasaq da, 3-4 yaşı bağlanana qədər davam edirik. Yəni, 1 yaşında başlaya bilərik, 2 yaşında başlaya bilərik, 6 yaşında başlaya bilərik. Nə qədər erkən başlasaq, effektini daha çox görürük. Məsələn, 5-6 yaşında ən belə deyim də, yaxşı olar ki, ideal halda 3-4 yaş aralığında başlayaq böyümə hormonu. Və bunun növbəsində qızlar da 14 yaşına qədər sümük yaşı, olanlar da isə 16 yaşına qədər davam olunmalıdır. Əgər valideyn istəməsi yarıda kəsərsə, o zaman müalicənin effekti itmiş olacaq. Aha. Çünki yenə həmin o böyümə sürəti düşəcək əvvəlki istiqamətdə və yenə də istənilən nəticə alınmayacaq. Bu baxımda əgər biz böyümə hormonu müalicəsini almaq istəyirsə valideyn, bunu başladığı yaşdan sümük yaşı balanına qədər verməlidir. Bu prosedur iğnənin olduğu üçün biraz da valideynlər bundan qorxurlar. Çünki hər gün vurulan bir iğnədir. Lakin hansı müddətə qədər? Aycıq, amma bir neçə il ərzində vurulmalıdır mütləq, yoxsa 2 ay, 3 ay vaxtı var bunun? Hər gün vurulur, hər sümük gün. Yaşı bağlanana qədər, bəli, yəni 10 ildə vurula bilər, daha hətta. Bəli, 14, yəni doğulmuş, yeni doğulmuş dövründən başlansa 14 yaşına qədər və oğlanlar da 16 yaşına qədər vurulmalıdır. Erkən yeni doğmuş dövründə əgər məsələn beyinin bizim böyümə hormonu ifraz olunan vəzimiz hipofizdir. Əgər hipofizin bütün hormon əksikliyi olarsa, o zaman digər əlamətlər hansı ki uşaqda hipoqlisemiya olacaq, cinsi inkişafın əlamətləri artıq sönük olacaq. Bu əlamətlər bizə bir şübhə yaradacaq ki, uşaqda böyümə hormonu əksikliyi var. Yəni yeni doğmuş dövründə bunu təyin etmək çətindir uşaq üçün, həkim üçün. Və bir qisim də var ki, böyümə hormonu əksikliyi yoxdur, lakin çəkisi doğum həftəsinə görə geridir, 10%-dən geri. Bunu SGE uşaqlar deyirik, doğum həftəsinə görə kiçik olanlar. Bəli. Bu uşaqların əksər qismi 2 yaşına, 4 yaşına çatana qədər 95% halda öz boyunu gəlib tamamlayırlar, yaşlarına gəlib çatırlar. Amma bir qisim də var ki, 5-10% olan qisim. O uşaqlarda böyümə hormonu əksikliyi olmasa belə də, öz çəkisi, belə deyim, çəkisi normal olsa da boyunu gəlib çatdıra bilmir yaşıdlarını, öz potensialını çatdıra bilmir. Belə olan halda da həmin uşaqlara da böyümə hormonu verilməlidir. Və bunu da yenə dövlət tərəfindən qarşılanır bildiyim qədərinə, ən son zamanlara qədər. Yəni, bu halda uşaqlarda böyümə hormonu verib öz normal potensialını çatdırmaq lazımdır. Təşəkkürümü bildirirəm verilişimizin sponsoru olan Merinos xalçaya. Artıq payız mövsümüdür, üzü qışa doğru gedirik. Xalça alarkən mütləq Merinosa baş çəkin. Xalçaların qiyməti doğrudan da su qiyməti nədir? 10 manatdan başlayır, ta ki 35 manata, 50 manata, 75 manata və hətta 4 xalça 100 manata Merinosda sizi gözləyir. Deməli, orada bir avtomobil də uduşa qoyulub. Dekabr ayının 31-nə qədər 300 manatlıq alış-veriş edən şəxslərə bir kupon təqdim olunacaq və 31 dekabrda bir avtomobil bir şəxsə qismət olacaq ki, odur ki, Merinosa baş çəkin, alış-verişi oradan edin və bəlkə avtomobil sizin qismətiniz oldu. Əhməd bəy başda olmaqla bütün komandaya öz
təşəkkürümü bildirirəm. Digər bir təşəkkürüm isə Flay Blast Travel adı. 2016-cı ildən bu travel sizin xidmətinizdədir. Xidmətləri isə aviabiletlərin satışı, tur paketlərin satışı, daxili turların təşkili, transfer xidməti, erkən rezervasiyalar, səyahət siğortası, müalicəvi sanatoriyalar, viza xidməti bu travel'dan əldə edə bilərsiniz. Rəhbərliyi başda olmaqla bütün komandaya da buradan öz salamımı çatdırıram. Valideynlər yəni əvvəldən diqqət olmalıdırlar ki, vaxtını erkən doğulmuşlar da və yaxud da vaxtını doğulubsa da kiçikdirsə bunlara diqqət edib biraz daha yaxından izləməlidirlər. Çünki pediatrla belə izləmlərdə çox qıtlıq olur. Yəni valideyn ancaq uşaq xəstələnsə həkim aparır. Bəli, bu digər kontrol müayinələri aparmadıqları üçün bu izləm də düzgün getmir. Bu baxımdan əgər ən azından çəkisi vaxtında boyu geri olub, çəkisi geri olubsa, məsələn, vaxtında dolmuş uşaqda 2500-dən, 2500 qramdan az çəki ilə dolubsa uşaq, həmin uşaqları izləmdə saxlamaq lazımdır. 2-4 yaşına qədər ən azından boyu çatdıra bilsə öz yaşıtlarını, ailə potensialına, o zaman izləm dayanır ki, öz xəttini davam edici müalicə lazımdır. Çatmasa, müalicəsi başlanmalıdır həmin vaxtdan. Nə maraqlı. Əslən, mövzumuz maraqlı, amma sizə ayrılan vaxtımız Aygün xanım yekunlaşmaq üzrədir. Və bir daha bizi izləyənləri nəzərinə çatdırım ki, Aygün xanımın əlaqə nömrəsi efirimizdə mütəmadi yayımlanırdı. Uşaqlarınızla bağlı bu problemlər varsa, müraciət edə bilərsiniz. Son olaraq nə tövsiyələriniz var, onu da alaq və sizinlə sağollaşaq. Valideynlərə həmişə uşaqlarına diqqətli olmağı arzu edirəm və boy baxımından da və cinsi inkişaf baxımından da həmişə hər hansısa bir əlamət gördükdə sabaha qoymasınlar. Çünki uşaqların inkişafında olan hər bir əlamətin həmin anda hökmü çox böyükdür. Yəni, sabaha qoyduqda artıq həmin onun müalicəsi belə bəlkə də kömək etməyəcəkdir. Həm də gecikmiş sayılacaq. Bəli, gecikmiş sayılacaq. Bu baxımdan diqqətli olmağa tövsiyə edirəm valideynlərə. Nə gözəl, xoş oldu sizinlə. Əslində, ilk dəfə efirimizdə qonaqsız, amma mövzumuz maraqlı da oradan oldu. Mənim özümə də çox maraqlı idi. Verişimizin növbəti hissəsində yenidən bərabərik. Studiyamızın dəyərli qonaqları var. Biz də mütəmadi olaraq efirimizdə tez-tez reabilitasiya mərkəzlərindən nümayəndələr gəlirlər. Qonaqlarımız İNAM Reabilitasiya Mərkəzinin rəhbəri Fərid İsmiyevdir və mərkəzdə mərkəzə müraciət edib və sağlamlığına qovuşan Hüseyin Hüseynovdur. Xoş gəlmişsiniz, sərkiniz. Fərid bəy, xoş gördük və istərdim sizdə tamaşaçıları salamlayasınız. Buyurun. İlk növbədə dəvətinizə görə təşəkkür edirəm və bütün tamaşaçılarımızı salamlayıram. Çox sağ olun ki, dəvət edirəmiz. Mənə maraqlıdır və yəqin biz izləyənlər də mərkəz neçə müddəti fəaliyyət göstərir və xidmətlərinizi təxmini bilirəm, çünki mərkəzlər hamısı bir mənsəbə qulluq edirlər. Nəsə bir yeniliklər var mı? O haqda məlumat alaq sizdə. Mərkəz deməli, bir ildən artıqdır ki, istifadədədir. Yəni, mərkəzimizdə qumar asıllığı, içki asıllığı, alkoqalizm, ondan sonra narkotik asıllığı kimi xəstələr yəni, müraciət eləyir. Yəni, sağalma var da yəni. Sağalma müddəti ən az o 6 sağalma müddəti, kurs müddəti 6 aydır. Yəni, ola bilər ki, yəni bir 15 gün artıq və yaxud da ki, misal üçün 5 ay 15 günə təxlis olsun. Yəni, ümumilikdə belə 6 aydır. Fərid bəy, bildiyimə görə orada 12 addım proqram var. Bəli, o 6 ay ərzində keçirilməlidir. Yoxsa... Belə deyək də, yəni aslı adamın, yəni aslı insanın belə deyək də, yəni Lorudində isə dərmanı yəni 12 addımdır, proqramdır. Yəni, düzdür, reabilitasiyanın 12 addıma yəni aidiyyatı yoxdur, necə aidiyyatı yoxdur, yəni orada 12 addıma hazırlıq gedir. Yəni, o böyük bir şeydir də, yəni o illərlə insan var, misal üçün 10 ildir işləyir o proqramlar. Yəni, bir ömür səninlə olan xəstəlikdir də, yəni asıllıq elə bir xəstəlikdir. Onun görə də, yəni reabilitasiya aslı olan insanın ağlında, yəni başında sağlam fikir olmur. Yəni reabilitasiya o sadəcə olaraq o sağlam fikri, o insana, yəni xəstəyə sağlam fikri yeyirdir, yəni. Hər bir şərait yaradılımı olan istirahətinə görə, qalmalarına görə, asta vaxtlarını rahat keçirmələrinə yəni, görə. Belə deyək də, yəni reabilitasiyada təbii ki, yəni bütün şəraiti, yəni şəraiti gözəldir, qəşəngdir, amma belə bir şey deyim ki, yəni reabilitasiyada yəni əyləncəli bir yer deyil də. Yəni orada misal üçün adam var ki, indi valideyn var ki, soruşur, yəni basen falan. Hər şey bizdə var, bəli, yəni basen də var. Amma ondansa ən çox, yəni, ondan, belə deyim də, xəstələyə yönəlsələr daha yaxşı olar, sağlamlığa qovuşmaq. Təbii ki, yəni ki, belə deyək də, yəni ora reabilitasiya yəni gün çətin bir yerdir də, yəni nə mənalıdır, yəni paslayan da gəlir öz üzərində işləyəsən orada. Bəli. Yəni ona görə də, yəni paslayanla, yəni belə əyləncələrə heç ehtiyac yoxdur orada, çünki bütün günü yəni qruplardan çıxıb qrupa girirsən, yəni yazıdır, pozudur, yəni belə. Bəli. Və Hüseyin qardaşımız
sizin mərkəzə müraciət edib və orada sağlamlığına qovuşan və bir bu da bir nümunədir. Bəli, bəli, əlbəttə. Sizlə bərabər gətirmişsiniz. Sağalma prosesi səndə necə baş verdi? O vaxt testlərdə müraciət edirdim İnam Reabilitasiya Mərkəzinə. Halbuki mən öz xəstəliyimlə mübarizə apara bilmirdim bayırda. İnam Reabilitasiya Mərkəzinin sayəsində sağlamlığıma qovuşdum. Həqiqətən də mənim xəstəliyim bir xroniki xəstəlik olduğuna, yəni inandım. Bu gün də orada müalicəmi də davam edirəm. Gedib gəlirəm də. Mütəmadi olaraq. Mütəmadi gedib gəlirəm. Necə idi bax bu əziyyət çəkirdisə müraciət etdiniz. Yəqin ki o peşmançılıq hissi olur da bu vaxtın sədaq etdi. 2004-də bu xəstəliyindən əziyyət çəkirdim. Bu gün də İnam Reabilitasiya Mərkəzinin sayəsində sağalmışam, sağlam cəmiyyətə qoşulmuşam. Nə gözəl. Bax burdan bizi izləyənlər də Hüseyn qardaş kimi sağlamlığına qovuşmaq istəyirlərsə utanmasınlar, çəkinməsinlər. Bilirəm ki orada gizlin qalır, anonim qalır. Yəni heç kimin nə üzü görsəlilir, nə adı çəkilir. Müraciət etdim və əlaqə nömrələri qeyd olunub ekranda var və gəlin sağlamlığınıza 6 ay ərzində qovuşun. Deməli Fərid bəy, müraciət edənlər özləri edirlər yoxsa valideynləri müraciət edirlər? Yəni belə deyək də İnsan var ki, misal aslı adam var ki, öz xəstəliyini artıq başa düşür də, yəni belə artıq adam, görüb pik nöqtədə. Bəli, artıq o anlayır ki, yəni, üzr istəyirəm, yəni ki, mən narkomanam, yəni. Elə adı uşaqlar da var, amma indi adam var ki, misal üçün bilmir də, yəni necə deyim, onu qəbul eləyə bilmir ki, bu narkomandır. Yəni sən biz ona desək ki, misal sən aslı xəstəsən, narkomansan, o bizlə dalaşar ki, yox mən elə deyil də, yəni. Onu amma, təhqir kimi başa düşür. Bəli, təhqir kimi başa düşür. Yəni o xəstəliyini tanımır. O elə bilir ki, yəni necə deyim, yəni elə bilir ki, kef eləyir, yəni belə desək. Yəni cavanlıq eləyir. Yəni amma adam da var ki, məsəl üçün bilir də öz xəstə öz problemini bilir uşaq. Özü müraciət eləyən də var. Valideynini yığıb məsəl üçün bizə izah eləyir. Yəni məsəl üçün deyir ki, mən məsəl üçün qorxum var uşağıma deyə bilmirəm. Yəni bunda belə bir əlamətlər var. Yəni imkan varsa bizə kömək eləyin. Yəni özləri gələnlər, yəni onu da qeyd edeyim ki, yəni əgər özü aslı insanın özü əgər gəlir, zəng eləyib kömək istəyirsə, bu artıq sağalmağına 50% addım atır. Hətta. Yəni bəli, əlbəttə ki, yəni ki o uşaq xəstəliyini bilir, tanıyır. Yəni bilir də, görür uşaq dibdədir də, yəni artıq uşaq dibdədir. Bəli. Bir də mənə maraqlıdır, belə bir söz eşitmişəm ki, müəyyən vaxt ümumi olaraq evlə əlaqə kəsilməlidir, danışıqlar, heç bir görüntünü, yəni hətta görüntü ilə belə danışmaq olmaz. Yox, belə bir şey deyim, yəni yeni gələn rezident, yəni bizdə rezident deyirlər də ona. Yəni pasiyent bir aya kimi heç kimlə əlaqə saxlaya bilməz. Aha. Bir aydan sonra telefon zəngi açılır, o da ki ancaq valideyni ilə. Görüşdə yoxdur. Görüş xeyr. Ki görüş ona görə yoxdur ki, yəni orada valla görüşməyə yəni ehtiyac yoxdur. Niyə görə? Çünki valideyn ilk növbədə etibar eləməlidir. Bəli. Yəni hər halda bayırda... Yəqin amma valideynlərlə siz mütəmadi əlaqə saxlayırsınız. Əlbəttə ki, təbii ki. Uşaq haqqında məlumatlar verirsiniz. Bütün uşağın yəni ki rezidentin dinamikasını biz onun yəni ayağı bir harası dəyəndə də biz yığıb deyirik ki, belə bir şey var yəni. Onun dinamikasını biz onun valideyninə çatdırmalıyıq. Bəli, bəli. Amma bir aydan sonra telefon zəngləri açılır, bir həftədən bir yaxınları ilə telefonla danışır, amma görüşmək olmaz. Çünki xəstə valideynlə görüşəndə, valideyn gəlib onu görəndə bir-birlərini xəstənin fikri qalır bayırda. Fikri qalır, darıxır, üzülür. O biz onu ora qaytara bilmirik. Yəni reabilitasiyaya qaytara bilmirik. Fikirlərinin bayırda olur yəni. Elə bir şəxslər olurmu ki, mərkəzə gəlirlər, 6 aylıq müalicə alırlar və çöldə çıxdıqdan sonra yenidən həmin istifadəni edirlər. Əlbəttə ki. Orada artıq özlərini aldadırlar da bu insan. Vaxtları gedir yenidə. Pulları gedir açıq deyə. Olur, olur. Yəni mən bir dənə şey deyim, yəni o normal bir şeydir. Yəni belə deyim də 10 dənə rezident, təxris olan rezidentdən 5 nəfəri ayıq qalsa, qalırsa, o artıq nəticədir. Aha. Gözəl nəticədir. Yəni məsəl üçün uşaq var ki, çıxır 3 ay qalır gedir istifadəyə. Aha. Amma yəni onun o istifadəyə gedən rezidentində öz ayrıca kursu olur. Aha. O təzədən qayıdır, 2 ay kurs keçir. Yəni adam var ki, rezident var ki, 3 dəfə olub sentrdə çıxıb mərkəzdə, yəni çıxıb istifadə eləyib uşa düşüb normasına. Məsələn bu dəqiqədə günü bu gündə 5 ildə ayıqdır. Aha. Yəni o normal şeydir, yəni olur. Yəni o demək deyir ki, məsələn valideyn var ki, deyir ki, mənim uşağım da düzələn deyil, onun əlimi üzürəm onunla. Yəni elə bir şey yoxdur da, yəni ola bilər ki, qayıtsın istifadəyə, onun öz ayrı kursu olur, 2 ay, yəni sırf deyirlər də ona. Bəli. Hə. Onu işləyir, çıxır, yəni ola bilər ki, 2 dəfə, 3 dəfə olsun mərkəzdə təxris olsun, istifadə eləsin, amma axırda bir 4-cü də uşaq yəni ki, öz yoluna düşsün də, yəni 3 il, 4 il ayıq qala bilər, yəni bir ömür ayıq qala bilər. Yəni var elə uşaqlar. Yəni o normal bir şeydir.
Bəli, bizə baxanlara bir daha nəzərinə çatdırım ki, İNAM Rehabilitasiya Mərkəzinin əlaqə nömrələri efirimizdə mütəmadi yayımlanır və buyurub müraciət edə bilərsiniz. Kimin yaxınlarında, qohumlarında narkomaniya və bu kimi digər asılılıqlardan əziyyət çəkənlər varsa, müraciət edin, əlaqə saxlayın. Bilmirəm indi ilkin olaraq gəlib bir gün şəraitlə tanış ola bilərlərmi, baxa bilərlərmi o şəraiti yaradırsınız? Olar, əlbəttə ki. Gəlin bax şəraitlə də yaxından tanış olun. Orada müalicə alan xəstələrlə də danışıqlar apara bilərsiniz, hətta ki onların müalicə seansı belə deyim də usulda aparılır və sağlamlığınıza qovuşun və belə deyim də Hüseyn bəy kimi artıq canını qurtarıb da belə deyə canınızı qurtarmışdır. Bu sağlığı ünvanlamaq istədim. Heç yadınıza düşmür o ötən günlər, yoxsa peşmançılıq hissi var? Yox, peşmançılıq hissi var, əlbəttə ki var. Amma bugünkü sağlamlığıma qovuşmuşam. Yəni o günləri də unutmuram ki, istifadəyə qayıtmayım. Aha. O günləri də unutmuram. Çünki mən o günləri unutsam, yəni ki, istifadəyə qayıdaram. Amma bugünkü də ayıqam, şükürlər olsun. Bir də bilmən bu düzgündür yoxsa yox, müalicə alan bir xəstə, xəstə deyə də belə deyək, məncə ətrafında dəyişməlidir. Bəli, yəni müalicədən, mərkəzdən təxris olan adam, yəni bu bir siz necə şeydir, elə bil əməliyyatdan çıxan insana misal üçün deyirlər ki, filan yeməyi yemək olmaz, turşu yemək olmaz, bu da onun kimi bir şeydir, yəni istifadə yerlərinə gedmək olmaz, istifadə elədiyin adamlarla oturub dura bilmərsən, narkotik barəsində danışmaq olmaz, yəni bir müddətə kimi də indi onsuz da yəni zaten bunu istifadə edən adamla nə iş var ki, özü istifadə eləmirsə. Yəni ona görə də yəni bir gün, iki gün görüşər, üçüncü də bunu apara bilər özü ilə yəni. Elə bir şəxslər ola bilərmi ki, mərkəzdə bu müalicə kursunu tam keçsinlər və elə onu orada işlə təmin edin? Əlbəttə ki, bizdən yəni təxlis olan, nəinki bizdə, bütün mərkəzlərdə elədir. Təxlis olan adama, təxlis olan rezident 3 ay volontyor kimi gəlib getməlidir o mərkəzə. Bu çünki adaptasiya olmalıdır bayıra. Birdən-birə bayıra yəni olmaz. Bizdə orada bağ evi kimidir. Həyəti bacası var. Yəni vallahi uşaqlar var ki, bizdə rezidentlər var ki, yəni rahat şəkildə həyətdə gəzirlər. Aha. İndi rezident var ki, olmaz o. Yəni bəli. İndi çıxa bilmir də, yəni bayıra məsləhət deyil. Amma rezidentlər var ki, məsəl üçün bayırda rahat işlərini bir də görürsüz, yəni çıxıb iş görürlər, nəsə bir nəm yemək pişirirlər bayırda. Yəni asılı vaxtlarını səhv edir. Bəli, dinamikasından asılıdır yəni həmin adam. Belə bir daha bizə baxanlara nəzərinə çatdırmaq istərdim ki, İNAM Rehabilitasiya Mərkəzi ilə əlaqə saxlaya bilərsiniz. Yaxınlarınızla, qohumlarınızla bir daha vurğuluyuram. Bu kimi xəstəliklərdən əziyyət çəkənlər varsa, müraciət edin. Şüvalandadır, təmiz havalı bir yerdədir və tez bir zamanda bu xəstəliklərdən azad olsunlar. Bir də görürsünüz ki, ad günlər, bayramlar olur. Məsəl üçün, rezidentin valideyni ürəyindən keçir ki, bir nəsə pişirib yollasın ora. Aha, belə lap yaxşı yəni ki, olur. Amma yəni yeməkdir, içməkdir, hamısı yəni özümüzdən olur. Bağ evi kimi bir yerdir, yəni ən azından valideyn bilməlidir ki, övladı bayırda qalmaqdansa, yəni o əslində bayırda olanda narahat olmalıdır. Bəli, yəni rehabilitasiyada o yaxşı əllərdə olur. Yəni ki, etibar eləməli. 2 dəqiqə vaxtımız qaldı. Bu sualı ünvanlamaq istərdim ki, bir narkotikdən əziyyət çəkən bir şəxs müraciət edir. Hansı günlər, neçə gün ona bir çətin olur ki, bu adaptasiya düşsün o mərkəzdə? Belə deyək də, istifadə eləyən adamın, yəni ki, necə deyim, 10 il əgər istifadə eləyirsə, o bir gün içində sağala bilməz. O gəlir rehabilitasiyaya düşürsə, 5 gün, 6 gün, 7 gün özünə baxmayın. Çətinliyi 7 gün yuxusu bərpa olmalıdır. Fiziki, yəni onun ağrıları olur. 7 gün, 8 gün belə deyək də əziyyəti olur. 10 gün çətinlikdən sonra artıq öyrəşməyə başlayır. 10 gündən sonra yəni ki, dəyər də, yəni sağlam yaşamağa görə dəyər 10 günə əziyyət çəkmək. Və 10 gün biraz pis olur, yəni narahat olur, diskomfort olur, amma ondan sonra bərpa olur hər şey. Bəli, aydındır. Təşəkkürümü bildirirəm ki, bu gecə vaxt ayırdınız, bizlə bərabər oldunuz və inanıram ki, bizə baxanlar bu vaxtımız qısa da olsa, bu vaxt ərzində danışdığımız mövzulardan marifləndilər. Üzümü tuturam o əlini qolunu, yəni ki, övladına üzmüş o valideynlərə ki, yəni çıxış yolu var, sağalma var. Bugünkü gün yəni sağalma olmasaydı Azərbaycanda yəni kifayət qədər çox uşaqlar var ki, ayıqdılar. Yəni ki, inşallah ki sağalma yoluna gəlsinlər, müraciət eləsinlər. Ən əsası müraciət etsinlər. Əlbəttə ki, kömək istəsinlər. Sizin və sizin kimi digər mərkəzlər var ki, hər biriniz bir mənsəbə qulluq edirsiniz. Əlbəttə bu şəxslərin sağlamlığına görə. Təşəkkürümü bildirirəm. İnam Rehabilitasiya Mərkəzinin əlaqə nömrələri efirimizdə mütəmadi yayımlanırdı. Müraciət edə bilərsiniz. Alternativ və inteqrativ təbabət həkimi, zərbə texnikası üzrə mütəxəssis Cəlal Hümbətovdur. Həkim, axşamınız xeyir olsun. Axşamınız xeyir. Xoş gördük həkim sizi. Ötən həftə deməli tamaşaçılar bilirəm ki, çoxsaylı zəngilər gəliblər və məni maraqlandıran ilk sual odur ki, hansı mövzularla bağlı sizə müraciət edirdilər və ən maraqlı belə deyim də suallar hansı suallar idi?
Bilirsiniz, biz həm onurqadan danışdıq, həm biraz deməli dedik ki, o çətin diaqnozu qoyulan xəstəliklərdən, daha doğrusu mədə bağırsağın sallanmasından, diafragmadan bu görünür cəmata çox maraqlı gəlib. Aha. Ona görə də deyək, xəstələr zəng edir, məndə belə bir şey var, səncə nədən olar? Aha. Amma maraqlıdır da, biraz falçılığa oxşayar bir şey deyirlər, deyirəm ki, bəzisinə cavab verirəm, bəzisinə deyirəm ki, gəl baxaq belə, bir maraqlısını deyim də, bir nəfər dedi ki, bəs məndə belə ağrılar olur, belə olur, belə olur, bütün həkimləri gəzmişəm, bir 10 dənə nevroloq da qəbulunda olmuşam belə elə. Dedim, diaqnoz qoya bilmirlər, dedi ki, yox, dedim, onda gəl. Aha. Yəni, gəldi, baxdım ona, dedim ki, bula, sən də burada fəqərədə, deməli, onurqada, burada döş hissədə və boyun hissədə filan şeylər var. Ona görə bu səndə döş hissədə fəqərə dəyişib deyə, elə bilir ki, qabırqa arası sinirin ağrısıdır. Aha. Hə, dedim ki, bəs bunlardır, problemi yoxdur, bunları düzəldə bilərik. Təşəkkürümü bildirirəm, verilişimizin sponsoru olan Merinos xalçaya. Artıq payız mövsümüdür, üzü qışa doğru gedirik. Xalça alarkən mütləq Merinosa baş çəkin. Xalçaların qiyməti doğrudan da su qiymət nədir? 10 manatdan başlayır, ta ki 35 manata, 50 manata, 75 manata və hətta 4 xalça 100 manata Merinosda sizi gözləyir. Deməli, orada bir avtomobil də uduşa qoyulub. Dekabr ayının 31-nə qədər 300 manatlıq alış-veriş edən şəxslərə bir kupon təqdim olunacaq və 31 dekabrda bir avtomobil bir şəxsə qismət olacaq ki, odur ki, Merinosa baş çəkin, alış-verişi oradan edin və bəlkə də avtomobil sizin qismətiniz oldu. Əhməd bəy başda olmaqla bütün komandaya öz təşəkkürümü bildirirəm. Digər bir təşəkkürüm isə Flay Blast Travel adı. 2016-cı ildən bu travel sizin xidmətinizdədir. Xidmətləri isə avia biletlərin satışı, tur paketlərin satışı, daxili turların təşkili, transfer xidməti, erkən rezervasiyalar, səyahət sığortası, müalicəvi sanatoriyalar, viza xidməti bu travel-dan əldə edə bilərsiniz. Rəhbərliyi başda olmaqla bütün komandaya da buradan öz salamımı çatdırıram. Elə bu deməli onurqa xəstəliklərində bu dəyişikliklər elədi ki, eləsi var bir gün bəs eləyir, eləsi var 3 gün bəs eləyir, 5 gün bəs eləyir, amma əsas məsələ o kursu başa çatdırmaqdır. Niyə görə? Çünki bilsən, bu elə bir o qədər dəqiqliklə gedib bunu eləyəsən ki, sabah bir qalıq qalmasın. Aha. Çünki bir balaca dəyişiklik olanda yenə haradasa nəyisə dartacaq, ağrı verəcək. Onun üçün gərək onu axıra kimi yerinə yetirəsən. Deməli, həkim, hər hansı bir beldə, onurqada ağrılar varsa, siz tövsiyə etmirsiniz ki, hər hansı bir dərmanlardan qəbul edilsin, ağrı kəsicilər yəni vurulsun. Deməli, belə başlayaq da. Deməli, adətən, klasik təbabətdə belədir. Əgər həkimə müraciət edirsənsə, gedir, deyir, gedir, mertilə. Bəli. Hə, ağrıların varsa, boyunda, beldə, ayağa vurursa, boyunda başa vurursa, qollara vurursa, təzyiqin dəyişirsə, ürəyinə də vurursa, qarın orqanlarına vurursa, qabırqarası sinirlərə də vurursa, bunu deyirlər ki, getmiş MRT ilə. MRT eləyib gələndə deyir ki, klasik təbabətdə belədir. Deməli, dərman, iynə, fizioterapiya yaxud əməliyyat olunmalısın. Bəli. Deməli, amma bizdə alternativ təbabətdə belədir. İynəsiz, dərmansız, əməliyyatsız. Siz təsəvvür eləyin ki, heç bir xəstəyə, heç bir dərman mən yazmıram. Yalnız əlimlə eləyirəm. Nəyə görə belədir? Niyə görə belədir? Yəni, o klasik təbabətdən fərqimiz nəyə görə belədir? Ona görə ki, bilirsiniz, səbəblər var, o səbəbləri gərək tapasan, o səbəbi aradan götürəsən. Səbəbi aradan götürəndə o xəstəlik sağalır, qısa müddətə sağalır. Yəni, ancaq klasik təbabət bunu qəbul eləmir, qəbul eləmir deyə insanlar gəlib gedirlər. Əməliyyata göstəriş olur 2% halda, onda əməliyyat eləmək olar. Amma belə qalan hallarda əməliyyat etmək olmaz. Əməliyyat etmək əksinə çox pis eləyir. Nəyə görə? Çünki əməliyyat eləyəndə bizim axı bu dəridən savayı həmin orqana qədər, fəqərəyə qədər nə qədər qatlar var. O qatların hamısını kəsir. Kəsəndən sonra tikilir, tikilərindən sonra orada bir çapıq əmələ gəlir. Onsuz da fəqərənin yerini dəyişməsindən orada qidalanma pozulur. Bəli. Bu pozulan qidanın təzədən kəsiyi olanda daha da pozulur. Ona görə əməliyyatdan çıxanda müəyyən vaxtı bəziləri ağrılar azalır, amma əksəriyyətində azalmır. Çünki əməliyyat eləyəndə belə fəqərənin yerinə qoymurlar. Ondan sonra da deməli bir neçə yenə yırtıq əmələ gəlir. Bəli, elələri çoxdur. Bir dəfə əməliyyat elətdirmişəm, indi 2 dənə, 3 dənə, 4 dənə qırıcam var.
Amma deməli bu xəstəlik amma girişa kimdəsə varsa el arasında belə deyirik də gəlsinlər sizin yanınıza və əməliyyatsız bu problemdən azalsınlar. Bax belədir. Deməli girişa cəmaatda çox böyük bir belə qorxu yaradır, stereotip yaradır. Ki bəs girişadır, bəs bəyənə vuracaq, bəs invalid eləyəcək və s. və ilaxır. Baxın, deməli osteoxondroz var. Bu osteoxondroz klassik tibbdə yenə müalicə olunmayandır. Ondan sonra gəlir nə? Protruziya var. Kompresiya var, sonra rotasiya var, sonra deməli gəlib çıxır yırtığa. Birinci növbədə başlayır osteoxondrozla. Ondan sonra bu proseslər hamısı yırtığa gətirir, çıxarır. Deməli, bax, fəqərə-fəqərənin üstündə düşübsə, basıb o deməli fibroz həlqə cırılıb və pulpoz növə çıxıbsa, qrija verir. Və yaxud biri o birisində nəzərən fırlanıbsa, yenə o həlqə cırılır, yenə qrija verir. O, yaxud bir-birinin üstündən sürüşübsə yenə qrija verir. Bunlardan deməli hamısı qrijadan əvvəl gələn hallardır. Qrija nəticədir. Aha. Ona görə o səbəblər ki var. Dediyimdə bu sürüşmə və s. o ki səbəb olur. O səbəbi aradan götürmək lazımdır. Onu aradan götürəndən sonra qrija barədə heç söhbət etməyə dəymir. Ya o öz başına qısa müddətə sorulub gedir. Ya da ki, orada inkapsulyasiya olur, ağrı vermədən qalır. Həkimin bu yaş etibarı ilə götürsək biz, yaşlı insanlarda bu beldə, onurğada əzəl ağrılar var, yoxsa cavan insanlarda? Yox, yaşlı adamlarda nəyə görə? Və sağalma prosesi. Nəyə görə yaşlı adamlar, deyək cavanlara nisbətən üstünlük təşkil edir, xəstəliyə görə. Ona görə ki, yaşlı adamda, demək cavanlarda qidalanma qan damarları ilə olur. Sonra yaş artdıqca bu atrofiləşir, atrofiləşəndən sonra qidalanma olur. Deməli, əzələnin hərəkəti ilə, toxum arası maye ilə. Elə bir su çəkən kimi, da, su çəkən necə suyu çəkir? Bax, eləncə qıdalanır. Ona görə də o yaşlı adamlarda az hərəkət edəndə onurğanın qıdalanması pozulur. Aha. Bu qıdalanma pozulursa, deməli, onurğa da fəqərədir. Də? Bu fəqərələrin oynaqdır. Bu fəqərələrin oynaqdır. Bu oynaq deməli, quruyur, quruyanda hərəkət çətinləşir və ağrı verir. Ona görə yaşlılarda daha çox rast gəlir. Amma sağalma prosesi sağalma prosesi deməli əgər bu problem deyək 10 il, 15 il, 20 il, 25 il çox uzun dövr deyilsə, laf uzun dövr olmasa belə orada distrofik dəyişiklik gətirməyibsə, yəni fəqərədə deyək duzların yığılması, çatın olması, oynaq çətində artrozun olması və s. bunlar yoxdursa o yaşın fərqi yoxdur. Həm də deməli qocalarda deyək artroz yox, sümük əriməsi söhbəti yoxdursa və onda deməli bu çətinlik törətmir. Deməli hər hansı bir deməli bu problemlərlə bağlı bizə baxanlar varsa, həkimin əlaqə nömrəsi efirimiz boyunca yayımlanır. Buyurub müraciət edə bilərsiniz. Gəlin ilkin yoxlanışa. Həkim ilk baxışdan artıq vurğulayacaq ki, bu məsələ mənlikdir, yoxsa necə? Yəni, hər hansı bir lazım olsa həkimə yönləndirəcək. Deməli, əgər MRT-yə gedibsə, gedib də. Aha. Amma MRT bizə az məlumat verir. Aha. Nəyə görə? Çünki MRT təkcə sümükləri göstərir, oradakı dəyişiklikləri göstərir. Aha. Amma xəstə yanımızda olanda bizim xüsusi diaqnostikamız var. Aha. Bilavasitə. Hansı fəqərə, nəyi verə bilər, onları yoxlayırıq, yoxlayandan sonra tam dəqiq deyir ki, səndə bu var. Ona görə də deyək, misal üçün də birini deyim, tutaq ki, bu ayağın içərisində burada nöqtələri var, bunu sıxanda ağrı varsa deyilsin, hə, səndə misal üçün dördüncü fəqərədir. Tutaq ki, boynunda, gicahda varsa, o döş fəqərəsi, üçüncü fəqərəsi sıxanda deyilsin ki, bu bundadır. Bu cür diagnostik edirsən, tam aydın olur ki, sənə hansındadır problem və necə etmək olar. Ondan savayı. Bilirsiniz, bu praktiki olaraq işlədikcə insanın əlində hissiyat olmalıdır. Güclü hissiyat olmalıdır ki, o düzülüşü, o fəqərələrin dəyişməsini görə bilsin. Onu tuta bilirsənsə, o dəqiqə hiss eləyirsən, vaxt deyirsən, səndə problem burdadır. Çox vaxtı mən əlimi qoyuram problemin üstünə, deyirəm ki, bura ağrıyırım, deyir, oy, ağrının göbəyinə düşmüsən. Hardan bildin, nətər oldu? Çünki yəni hissiyat var deyə həm də praktikada deyilən bir təcrübə. Praktikada o hissiyat var da, o deyək mən özüm həm xiropraktik, həm visceral masajla məşğul olmuşam, həm manualistəm, həm də bu çoxdan bu işlərlə məşğulam deyə
deyik, onları o deyik, baxan kimi bilə bilirəm. Əzələnin gərilməsi var, fəqirənin dəyişməsi var, onu baxan kimi bilirsən. Həkim, biz ötən efirlərimizin birində vurğuladıq ki, deməli, bəylərdə bu onurğada beldə ağrılar varsa, hər hansı bir ağır nəsə qaldırmaqdan ola bilər. Bəs xanımlarda neydən əmələ gəlir bu? Ah, deməli, şəhər şəraitində hipodinamiyadan əmələ gəlir. Niyə hipodinamiyadan? Çünki adam az hərəkət eləyirsə, az yeriyirsə, deməli, o əzələlər, onurğa arası əzələlər boşalır, bağlar boşalır. Aha. Onda bir risk hərəkət eləyən kimi onurğa fəqərə yerini dəyişir, fəqərə yerini dəyişəndə ağrı verir. Bir də var, o, deməli, peşəkar idmanla məşğul olanlar, onlarda da çox böyük navruzqadan, onlarda da bu hallar baş verir. Üzgüçülərdə baş verir, idmançılarda baş verir, deyək, uçdan qaldıran şlanqistlərdə baş verir. Səbəbi var, aha, səbəbi var. O səbəblərə görə baş verir. Ona görə də əksər adamlarda baş verir. Cavanlarda niyə baş vermir? Az baş verir, çünki onlar həm elastikidir, bağlar da elastikidir, əzəllər elastikidir, sümüklər elastikidir, ona görə də onlarda az baş verir. Deyirəm ki, dalanması da damarlarlandır. Ona görə də az baş verir. Amma belə yaşlı adamlarda, sonra dediyim bu peşə sahiblərində bəli, çox verir. Bu əvvəlcə deyək, biz oxuyanda Sovetin dövrü buna sürücü xəstəliyi deyirdilər. Aha. Çünki sürücülər çox otururdu, bəli, çox otururdu deyə olurdu. Bir də bilirsiniz, bu problemlər, bu proseslər olur boyunda, bir də bel hissədə daha çox. Nəyə görə? Ona görə ki, boyun da, bel də çox hərəkətlidir. Bəli. Boyun ondan görə ki, hərəkətlidir, amma bel ona görə ki, bütün navruzqa belin üstünə düşür. Dayanır, həm də hərəkətlidir. Ona görə, deməli, belə baxanda o bütün deməli, bel hissədə əsas 75% L5-S1-ə düşür, yəni o fəqərələrin çanaqdan birləşdiyi yerə. Orada oma sümüyü var, üç buzaq, bax onun üstündə düşür. Təsəvvür elə ki, bu bir-birinin üstündə olan o kərpişliklər deyək də bu fəqərələr. Bəli. Fəqərələr bir-biri ilə bağlarla bağlıdır, sonra əzəllərlə bağlıdır. İndi təsəvvür elə ki, bu həm sütun əmələ gətirir, ümumiyyətlə 33-34 dənə fəqərə var, sütun əmələ gətirir, onun üstündə başı saxlamalıdır fəqərələr, qolları saxlamalıdır, həm də ondan belə daxili orqanları saxlamalıdır, ondan belə işləməlidir, oynamalıdır, daş daşımalıdır, nə bilim, fiziki işlə məşğul olmalıdır. Bunlara sonunda bax bu ağrılar gətirib, bax bu xəstəliklər. Təsəvvür elə ki, əgər onurğanın üstünə deyək yük qoysan, təqribən 30 tona qədər saxlaya bilir. Hətta o dərəcədə möhkəm bir mexanizmdir. Amma deməli dayaq hərəkət aparatı olduğu üçün bu dayaqdan savayı həm də hərəkət etməlidir. Amma ondan görə də hərəkət eləyən zaman deyək ağrı qaldıranda və s. o yerindən çıxa bilər, dəyişə bilər. Hansı ağrılar zamanı bizə baxan tamaşaçılar, fərqi yoxdur, yaşlılar, cavanlar, gənclərimiz bilsinlər ki, burada bunlarda onurğada ağrılar var. Çünki ağrılar müxtəlif olur deyən ona görə. Deməli, başdan başlayaq. Əgər səbəbsiz baş ağrıları varsa, halsızlıq varsa, boyunda ağrılar varsa, çiyində ağrılar varsa, bu ağrılar qola vurursa, sonra deməli, döş qəfəsində səbəbi məlum olmayan ağrılar varsa, hərəkət eləyəndə sancırsa, beldə, bel hissədə, çanaq hissədə ağrılar varsa və bu ağrılar ayağa vurursa, bu ağrılar sizi pastelə yıxırsa və yaxud ondan əvvəl deməli, aşağı əyilib nəyisə bir iş görəndə, qalxmaq istəyəndə belin ağrı olursa, oturursan rahatdır, ayağa qalxanda belin düzəldə bilmirsənsə, ayaqqabının bağını bağlaya bilmirsənsə, yəlüzün yanında, dişin yanında ağrıların olursa, təcili olaraq müraciət eləmək lazımdır. Daha nə qaldı ki, bütün belə o... Başdan saya-saya gəldim ki, o vaxtı bilsəm, niyə görə belədir? Əgər belə ağrıların olanda, deməli, haradasa balaca bir problem var. Aha. Amma bu problem getdikcə böyüyür. Aha. O getdikcə böyüdükcə, o orqanda və ya o sahədə dəyişiklik törədir. O dəyişiklik orada qidalanma pozulur və s. və ilaxır. Onu gələcəkdə müalicə etmək ağır olur və gələcəkdə bu problem insanın ömrünü gödəldir. Onda baş verir. Bizə baxanlar, Cəlal Həkimin əlaqə nömrəsi efirimizdə yayımlanır. Buyurun, müraciət edə bilərsiniz. Zəng vurun, əlavə suallarınız varsa, onları da ünvanlayın, həkim cavablandıracaq.
Sizinle növbəti həftəyə qədər sağollaşıram. Gecəniz xeyirə qalsın. İnşallah görüşmək ümidi ilə.